Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa Xırdalanda tam mərkəzdə. Heydər Parkı ilə üzbəüz 16 mərtəbəli binanın 10-cu mərtəbəsində 3 otaqlı yenicə təmirdən çıxmış bir mənzildir. Təqdimata başladı mənzilimizin qonaq otağından. Ümumi sahəsi 80 kvadrat metrdir. Zövqlə təmir olmuş bir mənzildir. Geniş ölçüdə qonaq otağımız. Keçid edirik mənzilimizin mətbəxinə. Mətbəximiz yığılıb, tam hazır vəziyyətdədir. Mətbəxdə döşəmə isti poldur. Moykası, qazı, aspiratoru, mətbəxin pəncərəsi. Burada yerləşir mənzilimizin yay mətbəxi, qazı su işığı fasiləsizdir. İstilik sistemi kombidir. Binanın içəridə sürətli lifti, yeraltı qarajı mövcuddur. Dəyərli izləyicilərimiz, dəhlizimiz tam mərkəzdə yerləşir. Prospekt yolunun tam kənarında mənzilimizin giriş hissəsi, dəhlizdə sanitar qovşaqlarda və mətbəxdə döşəmə isti poldur. Giriş qapımız seyf qapı ilə əvəzlənib. Giriş də solda yerləşir. Sanitar qovşaqlarımız aralıqda yerləşir. Bütün aksesuarlar quraşdırılıb, tam hazır vəziyyətdədir. Hamam otağımız burada yerləşir. Əsas yataq otağımız geniş ölçüdə. Əsas yataq otağımız ümumi sahəsi qeyd elədim kimi 80 kvadrat metrdir. Qiyməti sonda deyəcəm. Və sonda tanış olaq uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı ilə keyfiyyətli materiallardan istifadə olunub mənzilin təmirində uşaqlar üçün nəzərdə tutulmuş yataq otağımız normal ölçüdədir. 80 kvadrat start qiymət 133 min manatdır dəyərli izləyicilərimiz. Real müştəriyə evin içərisində yaxşı endirim nəzərdə tutulub. Bu günü bu qədər. Sağ olun.